Mətbuatda yayılan məlumatlara görə bloger Mehman Hüseynov ölkə başçısına müraciət edib və onun haqqında düzgün araşdırma aparılmasını və azadlığa çıxması haqqında kömək istədiyi deyilir. Ümumiyyətlə, sizin bu məsələlərə münasibəti necədir? Yəni, bu xəbərin doğru olmağı nə dərəcədə realdır və sizcə nə dəyişdi ki, Mehman Hüseynov birdən-birə ölkə başçısına müraciət etdi? Çox mürəkkəb sualdır. O baxımdan mürəkkəbdir ki, əslində, Mehman Hüseynov çox qısa müddətdə ölkə gündəminin qəhrəmanına çevrilib və artıq onun qaldırdığı məsələ təkcə Mehman Hüseynov məsələsi deyil. Mehman Hüseynov Azərbaycanda köklü siyasi problemlərə işıq sala bildi və nəinki siyasi məhbus mövzusu, ümumilikdə siyasi azadlıqlar mövzusu, təməl haqlar mövzusunu Mehman Hüseynov müzakirəyə çıxara bildi. Mehman Hüseynovun adı ətrafında son 3 həftədir ki, təxminən ölkə gündəmi zəbt edilib, ölkənin siyasi zəlzələ yaşamasının hamımız şahidiyik. Mən hesab edirəm ki, son 19 yanvar mitingi 26 noyabr 5-ci il mitingindən sonra ən çox sayılı kütləvi tədbir statusu qazandı. Və bu ölkə gündəminin Mehman Hüseynov tərəfindən nə qədər dəyişməsinin göstəricisi. Təbii ki, burada kənar faktorlar da var, təsir edən amillər də var. Amillər sırasında son dövrlər sosial şəbəkədə cəmiyyətin aktivliyi, virtual məkanda televiziyaların əmələ gəlməsi, ölkə xaricində yaşamaq məcburiyyətində qalmış siyasi fəalların göstərdiyi performans, bunlar hamısı ölkə ictimaiyyətinin münasibətinin siyasi proseslərə dəyişməsinə gətirib çıxarıb. 18-ci il saxta parlament seçki, prezident seçkiləri, ölkədə korrupsiya qalmaqalları haqqında dünya ictimaiyyəti məlumatlandırılması, dünya mətbuatında həmin faktların iş ucu görməsi, ölkədə sosial istiqamətdə heç bir dəyişikliyin həyata keçirilməməsi, hakimiyyətin və donuq vəziyyətdə sistemi saxlaması təşəbbüsləri, bunlar hamısı kənar faktorlardakı Azərbaycan siyasi mühitini dəyişib. Amma bir qığılcım rolunu oynayan, təkən rolunu oynayan bir Mehman Hüseynov hadisəsi var, Mehman Hüseynov fədakarlığı var və onun qarşı atılan böhtandan sonra, mən bunu əminliklə deyirəm, onun aclıq aksiyasına başlaması, aclığını davam etdirməsi, direniş nümayişi, hamısı bu hadisələrin müxtəlif vəsilələridir ki, bir zəncərə düzüldüyü də ölkədəki siyasi fəallığa səbəb olan amilə çevrilir. Mehman Hüseynov, mənim fikrimcə, ölkə başçısına təsadüfən prezidenti Əliyevə təsadüfən məktub yazmayıb. Biz bu məsələlərin necə baş verdiyinin fərqindəyik. Ölkədə ayaqlanmanın vüsət aldığını görən hakimiyyət Mehman Hüseynov məsələsində anlaşma qərarı verib. Mən hesab edirəm ki, hökumət özünün geri ata biləcəyi addımı Mehman Hüseynovun məktubu ilə pərdələmək istəyir. Burada fərq etmir, burada böyük bir nəticə ortadadır. Bunu mütləq gündəmə gətirmək lazımdır, bu haqda danışmaq lazımdır. Bu hadisə göstərir ki, cəmiyyət fəal olduqca hakimiyyət geri dura bilər. Mən Mehman Hüseynovun məktubundan çox bu cəmiyyətin təpkisinin nəticəsini müzakirə etməyin tərəfdarıyam. Mən tərəfdarıyam ki, Mehman Hüseynov nümunəsi Azərbaycan ictimaiyyəti üçün bir dəstək funksiyasını yerinə yetirsin və cəmiyyət görsün ki, cəmiyyətin dirənişi olduqca, cəmiyyətin gücü ortada olduqca hakimiyyət kiçicik də olsa geri addım ata bilir. Bu artıq Azərbaycan xalqının mənim fikrimcə qələbəsidir. Bu xəbərdən sonra belə deyək, əsasən sosial şəbəkə istifadəçiləri Mehmanı haqq qazandıran və onu əgər doğrudursa tənqid edənlər də oldu, yəni bu göz qabağındadır. Eyni zamanda bir neçə gün öncə Real partiyasının rəhbərliyi təmsil olunan Elkin Qədirdə belə bir təxminən
eyni məsələni işıqlandıracaq bir status yazmışdı ki, nə istəyirlər yazın, önəmli olan odur ki, azadlığa çıxasınız. Ümumiyyətlə, bir partiya sədrinin, yəni fərqli bir siyasət yürütmək iddiasında olan bir partiya rəhbərliyində təmsil olunan bir şəxsin bu cür fikirlər səsləndirilməsi və bu məsələnin Mehman Hüseynovun hər hansı bir bağlılığı ola biləcəyimi? Bilirsiniz, həmin şəxsi mən daha çox politoloq kimi qəbul edirəm, o siyasətçidən çox politoloq deyir. Təbii ki, politoloq olaraq onun bu cür fikir səsləndirilməsinə normal yanaşmaq olar. Çünki politoloqların siyasi məsuliyyəti olur. Onlar daha çox politoloji mülahizələr irəli sürürlər. Mən əminəm ki, bir ziyalı olaraq, bir humanitar fənlərin tədrisçisi olaraq həmin şəxs fayda götürməni önə çəkərək hesab edir ki, ərzə yazıb çıxmaq, maraqları təmin eləmək, nəyəsə nail olmaq üçün vasitələrə fərq vermək o qədər önəmli deyil kimi fikirləri bölüşür və cəmiyyətə də təqdim edir öz fikirlərini. Burada müxtəlif yanaşmalar ola bilər. Mən əvvəl onu deyim ki, Mehman Hüseynovun azadlığa çıxmasının tərəfdarıyam. Burada mən məktub oxumuşam diqqətlə. Burada əslində bir əf ifadəsi mövcud deyil. Burada ölkə başçısına status normu olaraq sayğı var və ölkədə bütün məsələlərin gedişatına cavabdeh şəxs kimi bir müraciət ünvanlandı. Mən burada Mehman Hüseynovun gələcək siyasi kariyerasına kölgə salacaq bir ifadəyə rast olmadım. Orada bir balaca bir eyham var. Həqiqətən də Mehman Hüseynov digər şəxslərin fəaliyyətinə görə, peşə fəaliyyətinə görə məsuliyyət daşımır. Mehman Hüseynova görə digər şəxslərin məsuliyyətinin ona yüklənməsinin, onun bir günah keçisinə çevrilməsinin mən də əleyhinəyəm və Mehman da bunu açıq cavab olayıb. Mehman öz əməllərinə görə yetkin bir şəxs kimi və kifayət qədər fəal vətəndaş kimi məsuliyyət daşıyabilir. Və onun əməlləri sırasında onu həbsə atacaq və həbsdə müddətini uzadacaq bir əməl sahibi kimi görmürəm. Ona görə də onun müraciətini doğru sayıram və hesab edirəm ki, Mehman kimi gənclər azadlıqda olub Azərbaycan cəmiyyətinə fayda verməkdə davam etməlidirlər. Ancaq məqsədə çatmaq üçün, azadlığa çıxmaq üçün, hər hansı bir nəticəyə nail olmaq üçün istənilən məzmunu xahişnamənin yazılmasını mən əleyhinəyəm. 20 yanvarda telekanallarda Axırıncı Aşırım 7 oğul istirən filmlər nümayiş etdirildi cəmiyyətdə. Belə tənqidlər səslənilir ki, Xocalı soyqırımında 20 yanvar hadisələrinin ildönümü günlərində efirdə Sovet hökumətinin, bolşevizmin təbliğ edən filmlərin nümayişi düzgün deyil. Sizcə bu məsələlərin belə bu cür cərəyan etməsində maraqlı tərəflər kimlərdir? Azərbaycanda mövcud hakimiyyət komandasının daxilində bir qrup var ki, Azərbaycanın gələcəyini Nəriman Nərimanov kimi, öz sələfləri kimi Rusiya ilə birlikdə görürlər. Konkret olaraq kimlərdir dediyiniz qurum? Mən onları ümumiləşdirə bilmərəm, konkretləşdirə bilmərəm, çünki onlar bir müpəm qrupdurlar. Açıq fəaliyyətlərində bunu ifadə etmirlər. Ancaq diqqətlə araşdırarsınızsa, həmin şəxslərin kimlərdən ibarət olması və komandanın təxmini kontrolunu müəyyən etmək mümkündür. Həmin şəxslər Rusiyanın imperiya maraqlarına xidmət edərək Azərbaycanın tam mənada müstəqiliyə nail olmasının qarşısını alırlar. Bunu öz idarəçilikləri ilə həyata keçirirlər. İnsanlarımızı uzun illərdə müstəqillik məhfumundan inci salmaqla həyata keçirirlər. Eybəcər kadrların vəzifələrə gətirilməsi ilə, əhali ilə kobud və qaba rəftar eləyən kadrları müdafiə etməklə, onları hakimiyyətdə saxlamaqla, əhalini müflisləşdirməklə Azərbaycan xalqı arasında nostalji hisslərin bərqərar olmasına təşəbbüs göstərirlər. Və Rusiya maraqlarına da xidmət edir bu. Rusiyada həmin adamların hakimiyyətdə qalmasında maraqlıdır və bu müasir hibrid müharibəsinin, dünyada hakim olan hibrid müharibəsinin soyuq müharibənin elementləri kimi qiymətləndirilir. Bildiyiniz kimi, bu dəqiqə ABŞ kimi, Böyük Britaniya kimi,
Xorvatiya kimi, Fransa kimi, Almanya kimi dövlətlər Rusiyanın bu kiber hücumlarından, virtual məkanda olan hücumlarından əziyyət çəkirlər. Hal-hazırda bir neçə nəfər dünya miqyası qalmaqal sahib olan Rusiya vətəndaşları var ki, onlar müxtəlif dövlətlərin maliyyə sisteminə müdaxilə ilə, seçki sisteminə müdaxilə ilə, cinayət məsuliyyətinə cəlb edilər dünyanın müxtəlif məkanlarında. Və yaxın ətrafında isə Rusiya bu cür bu 5-ci kolon şərti adı altında fəaliyyət göstərən qrupların əməyi ilə, qrupların şəxsi mənada qazanc əldə edərək, böyük mənada Azərbaycan dövlətini Rusiyaya təslim etməklə məşğul olan qruplara müdafiə edir. Həmin adı çəkilən filmlərin ümumiyyətlə Azərbaycanda ideoloji siyasətin özünün Rusiya meyilli yöndə davam etdirilməsi faktı ortadadır. Mən təkcə filmlərlə kifayətlənmək istəmirəm. Bir qədər geniş baxarsınızsa, Azərbaycanda bizim mövcud dövlətimiz 18-20-ci illərin varisi elan edilib. 18-20-ci ildə dövləti qurmuş şəxslər bizim qurucu babalarımız hesab edilir. Azərbaycanı gəzərsinizsə, Məmməd Əmin Rəsulzadənin Nurxanın kəndindən başqa bir yerdə heykəlinə rast gəlməz. Onun Azərbaycan yolunda özünü fəda etmiş silahdaşlarının izini Azərbaycanda rast gəlmək mümkün deyil. Sanki Azərbaycanda 18-ci il, 20-ci il biz tarixini yaşamamışıq. Ötən il, baxmayaraq ki, ölkə başçısının müvafiq sənədi ilə, imzaladığı sənədlə, Cümhuriyyət ilə elan edilsə də biz 18-ci il ərzində həmin illərə aid olan bir dənə də olsun böyük tədbirə rast gəlmədik. Eyni ilə də bu adı çəkilən filmlərin təbliğ edilməsi, onun əksini nümayiş etdirilən filmlərin göstərilməməsi bir daha sübut edir ki, Azərbaycan ideoloji baxımdan da Rusiyaya təslim edilir. Misal üçün, Cavad xanın filminə rast gəlməsi son illərdə çəkilmiş filmdir. Misal, 18-ci ildə Quba alayının Rusiyaya 11-ci Qızıl Orduya müqaviməti ilə bağlı film çəkilib. Arif Əliyev o filmin ssenaristidir və onun premyerası 18-ci ildə olub. Amma o filmi təəssüf olsun ki, 19-20 yanvar hadisələrini nümayiş etdirmir və belə şeylərə rast gəlmir. Təbii ki, Azərbaycanda çox ciddi ideoloji problem var və adı çəkilən məsələ, qaldırılan məsələ də haqlı irad kimi səsləndirilə bilər, haqqa malikdir.